22 iyun Azərbaycanda Milli Mətbuat günüdür. Bu azadlıq əlayətdə Azərbaycanda mətbuatın durumundan xəbərdar olacaqsınız. Bizimlə qalın. Azərbaycanda daha 4 bankın lisenziyası ləğv edildi. Mənzil sahibi olmaq istəyənlərə xəbər ipoteka kreditlərinin şərtlərinə yenidən baxılır. Nardaran hadisələri ilə bağlı prosesdə təqsirləndirilənlər etiraz etdi. Prezident İlham Əliyev sərəncam imzalayıb. Bu dəfə jurnalistlərlə bağlı mətbuat işçiləri üçün yaşayış binasının tikintisinə prezidentin ehtiyat fondundan 3 milyon manat ayrılıb. Bundan öncə də eyni məzmunlu sərəncam imzalanıb və hətta icra da olunub. Bibi Heybət qəsəbəsində jurnalistlər üçün 16 mərtəbəli 156 mənzilli bina tikilib və bir qrup mətbuat işçisi nəinki təmirli, hətta mebellə belə təchiz olunmuş bu mənzillərə sadəcə ayaqqabılarını soyunub giriblər. Elə o zaman jurnalistin dövlətdən ev alması cəmiyyətdə bir mənalı qarşılanmayıb, həm də qınağa səbəb olub. Bunun jurnalistə verilən rüşvət hesab eləyənlər də olub. Jurnalistlərin dövlətdən ev almasının nəyi yaxşı, nəyi pisdir? Bakı sakinlərindən bu barədə soruşmuşuq. Dövlətin bir növ kivə verdiyi rüşvət ola bilər bu. Çünki kiv bağımsız olmalıdır və insanın təməlində belə bir şey vardır. Kimsə sizə yaxşılıq edirsə, onun əksinə gedə bilmirsiniz və məncə jurnalistlər hələ Azərbaycan kimi bir ölkədə əcdaha olmalıdırlar. Yəni dövlətə bildiyini hücum eləməlidirlər, onun yanında olmamalıdırlar. Yəni ev hamıya lazımdır. Mən istəyərdim ki, bütün cəmaatımızın evi olsun, hamıya versinlər, jurnalist. Özündən asılıdır. Avtqaz da eləyə bilər, ala da bilər. O baxır jurnalistin öz şəxsiyyətinə. Niyə normaldır ki, hamıya jurnalistlər olmaz. Müstəqil ekspertlər isə düşünür ki, ölkədə azad media mühiti olarsa, jurnalist öz evini elə özü ala bilər. Bugün, iyulun 22-sində Milli Mətbuat gününü qeyd edən Azərbaycanda medianın durumu necədir? Yeni nəsil jurnalistlər birliyinin sədri Arif Əliyev durumu qısaca belə təsvir edir. Azərbaycan mediası son 20 ildə, son 18 ildə öz gücünü dəfələrlə itirmiş mediyadır. İstər müstəqillik cəhətçən, tirajlar cəhətçən, tirajlar təxminən 70%-ə qədər həmin dövrlə ümumi tirajlara baxmayaraq ki, bu saat deyirlər yüzlərlə, minlərlə qəzetlər və s. aşağı düşüb və eyni zamanda bazarda mövcudluğu 1998-ci ildə Azərbaycan media bazarının 55% müstəqil küvlərin nəzarətində idi. Bugün 3-4%-dən ancaq söhbət eləyə bilərik. Azərbaycanın bir sıra beynəlxalq təşkilatların mətbuatla bağlı hesabatlarındakı yeri də ürəkaçan deyil. Sərhədsiz Reportyorlar Təşkilatının 2016-cı il üçün Ümumdünya Mətbuat Azadlığı İndeksində 180 ölkə arasında Azərbaycan 163-cüdür. Başqa sözlə, dünyanın ən represiv ölkələri sırasındadır. Bildirilir ki, Azərbaycanda da dəyişməz despotlar öz sevimli məşğuliyyətindən əl çəkmirlər. Uydurma təhlükələrdən yapışaraq öz hakimiyyətlərinə bəraət qazandırmaq üçün sabitliyin olması ilə öyünürlər. Onlara istənilən narazılığı yatırtmaq kifayət etmir. Blogerləri itaətə məcbur edirlər, müstəqil jurnalistləri təqib edirlər. Təşkilatın indeksində mətbuat azadlığının durumuna görə qonşu Gürcüstan və Ermənistan Azərbaycandan xeyli öndədir. Gürcüstan 64-cü, Ermənistan 74-cü yerdədir. Sərhədsiz reportyorların Şərqi Avropa və Mərkəzi Asiya bölümünün rəhbəri Yohan Bihir Azərbaycandakı durumla qonşuluqdakı Gürcüstan və Ermənistanın mediasını müqayisə edir. Azərbaycanda mətbuatın vəziyyəti narahatlıq doğurur. Bu ölkədə illərdir ki, hakimiyyət müxalif fikirləri susturma kampaniyasının başında durur və pluralizm problem olaraq qalır. Hakimiyyət Xədicə İsmail də daxil bəzi siyasi məhbusları həbsdən azad eləsə də ölkədə durum heç də dəyişməyib və bizim üçün çox mühüm olan odur ki, beynəlxalq ictimaiyyət mətbuat azadlığı istiqamətində davamlı dəyişikliklərə nail olmaq üçün Azərbaycan üzərində təzyiqini davam etdirsin. Azərbaycanla müqayisədə qonşuluqdakı Gürcüstan və Ermənistanda fərq böyükdür. Gürcüstanda Azərbaycana nisbətən media daha çıxdı. Son iki ildə medianın müstəqilliyi ilə bağlı islahatlar aparılıb. Ermənistanda isə durum Gürcüstandakı qədər olmasa da Azərbaycanla müqayisədə daha yaxşıdır. Bu ölkədə də televiziya, çap mediasında pluralizm problemi var və jurnalistlərə qarşı təzyiq edənlər adətən cəzalandırılmır. International community keeps the pressure on Azerbaijan.
Son bir neçə ayda beynəlxalq insan haqları təşkilatlarının siyasi məhbus hesab etdikləri bir neçə jurnalist, o cümlədən Azadlıq Radiosunun əməkdaşı Xədicə İsmail azadlığa buraxılsa da, Seymur Həzi, Əbdül Əbilov və bir neçə digər media işçiləri və blogerlər hələ də həbsdədirlər. Azadlıq Radiosunun Bakı bürosu hələ də bağlıdır. Azadlıq qəzeti hələ də böyük miqdarda cərimələrlə üz-üzədir. Meydan televiziyasına qarşı cinayət işi açılıb. 2005-ci ildə qətlə yetirilən jurnalist Elmar Hüseynovun qatilləri hələ də azadlıqdadır və s. Jurnalist Aynur Elgünəş danışır ki, son 2 ildə müstəqil media təmsilçilərinin günü-güzəranı daha çox hüquq mühafizə orqanlarına ifadə verməklə keçir. Milli mətbuatımız hazırda həbsdədir. Yəni, sözün bütün mənalarında Azərbaycan jurnalistikası həbsdədir, söz azadlığı həbsdədir. Yəni, son bir ildə üzləşdiyimiz ən böyük problemlərdən biri olub ki, şəxsən mənim üzləşdiyim, mənim və ətrafımdakıların üzləşdiyi problem ondan ibarət olub ki, bizim ölkədən çıxışımıza qadağa qoyulub, biz istintaq idarələrinə aparılırıq. Yeni Nəsil Jurnalistlər Birliyinin sədri Arif Əliyev hesab edir ki, bugün Azərbaycan mediası ciddi islahatlar tələb olunan sahələrdəndir. Azərbaycanda sərbəst, sağlam rəqabət imkanları yaratmaq lazımdır. Mediaya qanunvericilikdə böyük iş lazımdır. Onu biz barmaqla bilirik, nələr dəyişdirilməlidir medianın inkişafı üçün, şərait yaradılması üçün. Amma bunlar olmalıdır, xüsusilə informasiya əldə etmək sahəsində. Və praktikada reklam bazarı ideologiyadan azad olunmalıdır və kütləvi informasiya vasitələrinin rəqabət imkanları təmin olunmalıdır və o zaman biz görəcəyik ki, o professionallıq, çox ciddi narahatçılıq obyektimiz olan professionallıq problemi qısa müddət ərzində necə çıxışla həll olunur. Azərbaycan hakimiyyəti ölkədə mediaya baskılar barədə tənqidləri qəbul etmir. Bütün təməl hüquq və azadlıqların təmin olunduğunu iddia edir və bildirirlər ki, həbs olunanlar konkret cinayətlərə görə cəza çəkirlər. Azərbaycan Milli Mətbuatının tarixi Həsən Bəzərdabinin 1875-ci il iyulun 22-sində Əkinçi qəzetini nəşr etməsi ilə başlayır. Azərbaycan müstəqillik qazanandan bu yana 22 iyul Milli Mətbuat günü kimi qeyd olunur. Azərbaycanda daha 4 bankın lisenziyası ləğv edilib. Bunlar Dekobank, Credobank, Parabank və Zaminbankdır. Maliyyə Bazarına Nəzarət Palatası iyulun 21-də açıqladığı qərarda bu addımı həmin bankların aktivlərini qanunvericiliklə tələb olunan qaydada qruplaşdırmadığına və mümkün zərərlər üzrə adekvat ehtiyatlar yaratmama ilə əsaslandırıb. Bu 4 bankın nəzarət orqanının verdiyi yazılı göstərişləri də yerinə yetirmədikləri vurğulanır. Banklar hələ ki qərara münasibət açıqlamayıblar. Lisenziyası əllərindən alınan banklarda ümumilikdə 40.700 əmanət hesabı var. Qorunan əmanətləri fond ödəyəcək. Bank məsələləri üzrə ekspert Əkrəm Həsənov düşünür ki, daha bir neçə bank bağlana bilər. Əmanətlərin tam sığortalanması haqqında qanun qüvvəyə minəndə hamı belə fikirləşdi ki, daha heç bir bank bağlanmayacaq. Çünki bu halda əmanətlərin sığortalanması fondu bütün əmanətlər üzrə pulları ödəməli olacaq. Amma indi birdən-birə, yəni üstündən 3-4 ay keçəndən sonra 4 bankın bağlanması çox təəccüblü oldu. Başqa banklarda da hazırda Maliyyə Palatası yoxlamalar aparır və ona görə də gözləyirəm ki, növbəti bankların da bağlanması elə də gec olmayacaq. Çünki banklarımızda bu günləri vəziyyət doğrudan da olduğu ki, pisdir və pisləşə də gedir. 2015-ci ildə manat 2 dəfə devalvasiyaya uğradı. İqtisadçılar hələ həmin vaxt Azərbaycan bank sektorunun çökəcəyi ilə bağlı həyəcan təbili çalırdı. Bununla da ötən ildən bəri lisenziyası ləğv edilən bankların sayı 11-ə çatıb. Sonradan həmin banklardan biri MBG Bankın lisenziyası bərpa olunub. İpoteka kreditlərinin şərtləri dəyişə bilər. Hökumət yeni strategiya hazırlayıb. Yeni şərtlər nədən ibarət ola bilər? Reportajda. Azərbaycanda hər il 70-80 min yeni ailə qurulur. Bu ailələrin əksəriyyəti ya valideynlərinin yanında, ya da kirayədə yaşamalı olur. Mənzil Azərbaycanda gənc ailələrin ən böyük problemi hesab edilir. Hökumət yeni qurulan ailələrin mənzil problemlərini həll eləmək üçün 2006-cı ildən bəri ipoteka krediti verir. Amma 28 yaşlı Elvin Kərimov deyir ki, ipoteka kreditlərinin şərtləri o qədər ağırdır ki, hər kəs mənzil ala bilmir. Bu keçən il mən Azərbaycanda, yəni
getdim maraqlandım ipoteka ilə, doğru. Amma təəssüflər olsun ki, heç cürə razı olmadıq. Çünki yəni, əmək haqqı 700-800 manat maaş aldığımıza görə, yəni onu elə demək olar ki, 700-500 manatın ipoteka istəyirlər. İlkin ödəniş 20-30% istəyirlər. Yəni, ona görə də mümkünsüz bir şeydir. Yəni, gənc nəsil üçün demək olar ki, bu seçimi doğru etməyiblər. İyulun 1-nə olan məlumata görə Azərbaycan İpoteka Fondu ümumilikdə 730 milyon 802 min manat dəyərində 17.997 ipoteka krediti verib. 2016-cı ildə kreditlərin verilməsi dayandırılıb. Belə ki, Prezident İlham Əliyevin sərəncamı ilə İpoteka Fondu Açıq Səhmdar Cəmiyyətinə çevrilib. Fonddan Azadlıq Radiosunda bildiriblər ki, cəmiyyətin statusu tam müəyyənləşəndən sonra ipoteka kreditlərin ayrılması bərpa olunacaq. Bundan başqa, ipotekanın verilməsi şərtləri və digər məsələlərə də yenidən baxılacaq. İqtisadçı Rəşad Həsənov bildirir ki, yeni strategiyada ipoteka kreditlərinin illik faiz dərəcəsi ilkin ödəniş, eləcə də verilən kreditlərin maksimum həddi yenidən müəyyənləşə bilər. 100 minə qədər demək olar ki, maksimum həddi müəyyənləşəcəkdir və faizlər məsələsi devalvasiyadan sonra artıq daha da mürəkkəbləşibdir. Çünki devalvasiyadan əvvəl müzakirə olunurdu ki, faizlər 2 dəfə azaldılsın. Adi ipotekada 4% endirilsin, güzəşli ipotekada 2% qədər azaldılsın. Amma devalvasiyadan sonra Maliyyə Nazirliyinin açıqlamasından belə başa düşdü ki, hazırda hökumət faiz azaltmasına getməyəcəkdir. Rəşad Həsənov əlavə edir ki, büdcədə bəzi xərcləri azaltmaqla daha çox ipoteka kreditləri vermək mümkündür. Elə Bakı sakinləri də bu fikirdədirlər. Parklar tikirlər, nə bilim, insanların istirahət eləməyi üçün də. Bu, yəni lazımsız şeyləri azaltsınlar, başlasınlar investisiya yönümlü sahələrə yatırımlar eləsinlər də. Nə bilim, yarışlara ayırdığı pullar ola bilər, bəzi yollara ayırdığı pullar ola bilər, onlardan verə bilər. Çox ölkələr imtina eləyib bəzi oyunlarda. Amma bizim ölkəmiz əməli başlı böyük xərc gedir. Düzdür, bu da lazımdır tanınmaq üçün ölkəmizin. Nə bilim? İdman sahəsindən kəsib ipotekaya versək daha yaxşı olar. Nəyə görə? Çünki Formula 1 bizim nəyimizə lazım idi. Yəni, o da bir növ idmandır. 5 ildə hələ keçiriləcək də. Ona görə indi 5 il onu keçirib pulu oraya yatırmaqdansa ipotekaya ayırmaq daha məsləhətdir. Hazırki qaydalarla adi ipoteka kreditləri illik 8, güzəşli 4% ilə verilir. Maksimum məbləğ 50 min manatdır. İyulun 22-sində Nardaran işi üzrə Müsəlman Birliyi Hərəkatının rəhbəri Taliyə Bağırov, AXCB sədrinin müavini Fuad Qəhrəmanlı və daha 16 nəfərin hazırlığı iclası keçirilib. İclasın əvvəlində təqsirləndirilən şəxslər Milli Şuranın sədri Cəmil Həsənli və AXCB sədri Əli Kərimlinin məhkəmə zalına buraxılmamasına etiraz olaraq üzlərini divara çeviriblər. Bildiriblər ki, onlar zala buraxılana qədər aksiyanı davam etdirəcəklər. Bir qədər sonra Cəmil Həsənli və Əli Kərimli zala buraxılıb. Prosesdə müdafiə tərəfi həbs qəti imkan tədbirinin dəyişdirilməsi barədə vəsatətlər qaldırıb. Bizim müdafiə etdiyimiz Fuad Qəhrəmanlının işinin ayrılaraq dairəşmə prosesləri həyata keçirilən prokurora qaytarılması barədə, eyni zamanda həbs qəti imkan tədbirinin el tutaqlı qəti imkan tədbirinə əvəz olunması, iş məhkəməyə veriləcəyi halda yol verilməz sübutların məhkəmə baxışından xaric olunması və s. Çox sayılı vəsatətlər vermişdi və bu günləri hazırlıq iclasının qərarı elan oldu. Məlum oldu ki, vəsatətlərin heç biri təmin olunmur və məhkəmənin elan etdiyi qərardan biz vəsatətlərin nəyə görə təmin olunmadığını başa düşə bilməliyik. Belə görünür ki, şou davam edəcək. Prosesdə Taliyə Bağırov bir daha iş materialları arasında olan Hacı Taliyə Bağırzadənin müraciəti adlı kitabçadan danışıb. Bildirib ki, kitabçanın ona aidiyyatı yoxdur, sonradan hazırlanıb və işə əlavə edilib. 2015-ci il noyabrın 26-sında polisin Bakının Nardaran qəsəbəsində əməliyyatında ikisi polis olmaqla 7 nəfər həlak olub. Rəsmi media qəsəbədə dini radikal qüvvələrin kök saldığını, Nardaranda və Sabunçur polis idarəsinin qarşısında baş verən hadisələrə görə 70 nəfərin saxlandığını bildirmişdi. Onların əksəriyyəti bir neçə gün sonra azad edilib, bir hissəsi isə 1 il 6 aydan 2 il 6 aya qədər həbs cəzası alıblar. Və salam, çəkdikləriniz varsa bizə yollayın, yayımlayaq. Sağ olun, azadlıqda qalın.